Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikan səsinin televiziya studiyasında Leyla Kərimovadır. Bugünün əsas xəbərləri. Trampın İrana qarşı hücum göstərişinə şərh verilmir. Gürcüstan etirazlara görə Rusiyanı günahlandırır. Avropa İttifaqı Rusiyaya qarşı sanksiyaların müddətini uzadıb. ABŞ-ın Milli Təhlükəsizlik Xidməti Prezident Trampın İrana hərbi zərbə endirilməsini təsdiq etdiyinə dair şərh verməkdən imtina edir. Lakin məlumatda naməlum səbəblərə görə əməliyyatın geri çəkildiyi bildirilir. Tramp daha əvvəl İranın radar və raket bateriyaları kimi bir sıra mövqeyinin hədəf alınmasına göstəriş vermişdi. Bu, New York Times qəzetinin məlumatında bildirilib. Washington Post və digər mətbuat orqanları da prezidentin əks hücuma göstəriş verdiyini yazıb. Bu arada Rusiya mətbuatında da İran hökumətinin Trampın hücumuna dair məlumatlar aldığına dair xəbərlər yayıb. İran hər bir hücuma cavab veriləcəyi ilə hədələyib. İran Dövlət Televiziyası cümə axşamı Hörmüz körfəzinin cənub bölgələrində ABŞ-ın hərbi dronunu vuran İran raketinin buraxılmasının video görüntülərini yayıb. Video görüntü İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərifin Twitterdə dronun gözə görünməyən rejimdə Səudiyyə Ərəbistanından göyə qalxdığını və İranın hava sərhədlərini pozduğunu tweet etməsindən sonra yayımlanıb. Tehran bildirib ki, Amerikanın İranın hava sərhədlərinə pozan Global Hawk pilotsuz aparatı onun ərazisi üzərində casusluq missiyası yerinə yetirib. Lakin Washington dronun beynəlxalq hava məkanında vurulduğunu deyib. Bu, iki ölkə arasında artan qarşıdurmada Global Neft Tədarükünün əsas arteriyası olan Fars körfəzində 6 neft tankerinə edilən hücumlar da daxil olmaqla may ayının ortasından bəri insidentlər seriyasında sonuncusu olub. İran dövlət mediasının verdiyi məlumata görə, ABŞ-ın casus dronu İranın Hormozqan əyalətində yerli istehsal olan 3 Hordad raketi ilə vurulub. İran İnqilab Keşikçilərinin komandiri general-mayor Hüseyn Salami televiziyada yayımlanan çıxışında sərhədi pozan istənilən düşmənin geriyə yolu yoxdur, onlar məhv edilməlidir deyib. İran Dövlət Televiziyasının verdiyi məlumata görə, İran İnqilab Keşikçilərinin bəyanatında həmçinin vurulan zaman dronun təyin olunma transporterinin aviasiya qaydalarını pozduğu və tam gizli şəkildə hərəkət etdiyi bildirilib. İran Xarici İşlər Nazirliyinin sözcüsü Abbas Musavi deyib ki, İran baş vermiş hadisəyə görə Birləşmiş Millətlər Təşkilatına şikayət edəcək. Gürcüstan Prezidenti Tbilisidə baş qaldıran etirazların Moskva tərəfindən qızışdırıldığını deyib və Rusiyanı düşmən və işğalçı adlandırıb. Kreml isə etirazları anti-Rusiya adlandıraraq Gürcüstanın radikal siyasətçilərini günahlandırıb. Gürcüstanın paytaxtında zorakılıqlar Prezident Salome Zurabişvilinin sərt bəyanatından sonra başlayıb. Cümə axşamı polis Rusiya qanunvericisinin olduğu parlament binasına hücum edən etirazçılara qarşı gözyaşarıcı qazdan və rezin güllələrdən istifadə etməyə məcbur olub. Qarşıdurma zamanı etirazçılar polisə daş və butulkalar atıb, polisin qalxanlarını əllərindən alıb, polis işçiləri də daxil olmaqla yüzlərlə insan ciddi xəsarət alıb. Rusiya bizim düşmənimizdir və işğalçıdır. Onun idarə etdiyi bir qrup satqın insan açıq aqressiyadan daha təhlükəlidir, deyə Prezident Zurabişvili öz Facebook səhifəsində yazıb. Avropa İttifaqı Şərqi Ukraynadakı ixşa səbəbi ilə Rusiyaya qarşı iqtisadi sanksiyaları uzadıb və Rusiyadan Malayziyanın sərnişin təyyarəsinin vurulması ilə bağlı aparılan istintaqda əməkdaşlıq etməsini tələb edir. Rusiya sanksiyaları Minsk razılığının yerinə yetirilməməsi səbəbilə yekdilliklə 6 ay daha uzadıldı, deyə Avropa İttifaqının sözcüsü cümə axşamı bildirib. O, 2014-cü ildə Ukraynanın şərqində Rusiyanın dəstəklədiyi üsyançılarla Ukrayna qüvvələri arasında döyüşlərə son qoymaq üçün imzalanan razılığa istinad edib. Bundan əlavə, Avropa İttifaqının Rusiyanın işğal etdiyi Krımda biznes aparmağı qadağan edən ayrı sanksiyalar da bir il uzadılıb. Avropa İttifaqı liderləri həm də Rusiyanın Niderlandın başlığı ilə 2014-cü ildə Ukraynanın şərq üzərində Malayziya təyyarəsinin vurulması ilə bağlı istintaqda tam əməkdaşlıq etməsi tələb edir. Prokurorlar çərşənbə günü 3 Rusiyalı Igor Girkin, Sergey Dubinski və Oleg Pulatov və Ukraynalı Leonid Karchenkoya qarşı qətl ittihamı irəli sürüb. Avropa Şurası bütün qurbanlar və ailələri üçün həqiqətin, ədalətin və cavabdehliyin təmin olması üçün aparılan bütün səylərə dəstəyini bir daha ifadə edir.
Amsterdamdan Kuala Lumpur'a uçan Malayziya hava yollarına aid 17 nömrəli reys 2014-cü ilin iyulun 17-sində Ukraynanın şərqində havada vurulub. Müstəntiqlər onun Rusiyanın təyyarə əleyhinə raketinin vurduğunu bildirib. Onlar Rusiyanın dəstəklədiyi Ukraynalı üsyançıların sərnişin təyyarəsinin Ukraynanın hərbi təyyarəsi olduğunu düşünərək onu vurduğuna inanır. Rusiya isə raketi Ukrayna ordusunun atdığını təkid edir. Cümə axşamı Yəməndə Husi üsyançıları Səudiyyə Ərəbistanının Cənub Jizan hava limanına yeni dron hücumuna görə məsuliyyət üzərinə götürüb. Səudiyyə Mətbuat Agentliyi bildirib ki, Səudiyyə Ərəbistanının başçılığı etdiyi koalisiya sərhəd şəhəri Jizan üzərində dronu zərərləşdirib. Husilər 24 saat əvvəl Jizada elektrik stansiyasını hədəf alıb. Digər bir insidentdə Yəmənin İranla müttəfiq Husi militantlarının Səudiyyə Ərəbistanının cənubuna atdıqları mərmi zavod yaxınlığına düşüb, lakin heç kimə xəsarət yetirilməyib. Səudiyyə Ərəbistanının başçılığı altında üsyançılarla mübarizə aparan koalisiya rəsmiləri bildirib ki, hücumlara cavab olaraq Jizan şəhərinin Əl-Şuqayiq ərazisinə edilən hücum kimi zavod yaxınlığına atılan mərmiyə görə də ciddi ölçülər götürüləcək. 2014-cü ildə beynəlxalq səviyyədə qəbul edilən hökuməti devrən və Yəmənin paytaxtı Sənaa şəhərini ələ keçirən husüsyançıları son 2 həftə ərzində Səudiyyə Ərəbistanının şəhərlərinə raketlər atıb və dron hücumları həyata keçirib. Pentagonun sözçüsü Dəniz Qüvvələri komandiri Rebeka Rebariç bildirib ki, bu kimi hücumlar ciddi narahatlıq doğurur və günahsız insanların həyatına təhlükə yaradır. Bugünlük bu qədər. Vaşinqtonun Amerikan Səsinin televiziya studiyasından mən Leyla Kərim ilə sağollaşıram. Siz Amerikan Səsinəmiş olduğu kimi Amerikanın Səsi.uz-u izləməyə davam edin. Sağ olun, salamat qalın.